qarın getmə, ürək bulanma, qızdırma, ishal, mədə ağrısı, bütün bu simptomlar yalnız bir infeksiyanın bədəndə yaratdığı fəsadlardır. Bu infeksiya insanlara havalar istiləndikcə yoluxmağa başlayır. Toyuq ətindən, süd məhsullarından keçir. Ona görə də əti yemədən, südü içmədən öncə yaxşıca qaynatmaq məsləhət görülür. Bu barədə Səhiyyə televiziyasında yayımlanan Salam Həyat proqramında qonaq olan həkim mikrobioloq Dasın Samir Cavadlı danışıb. Birinci elə toyuğun özü ilə başlayaq. Toyuq əti tibbi olaraq da ən mikrobioloji cəhətdən ən çirkli ətlərdən biri hesab olunur. Çünki bayaq da qeyd elədik, insanda və heyvanda xəstəlik törədənlər çox təəssüflə qeyd eləmək lazımdır ki, salmonella sadəcə insanda xəstəlik törədir. Heyvanlar isə, heyvan və onun məhsulları isə bir rezervuar rolunu oynayır, daşıyıcı rolunu oynayır. İnsan isə həm daşıyıcı, həm o xəstəlikləri əmələ gəlməsində rol oynayan deməli ünsürdür. Ona görə də toyuq ətinə xüsusilə diqqət eləmək lazımdır. Onun saxlanma şəraitinə, saxlanma müddətinə diqqət eləmək lazımdır. Və toyuq əti ilə onu bişirməyə hazırlayarkən çox təmasda olmamağa çalışmaq lazımdır. Yəni, qısa bir müddətdə onu hazırlamaq lazımdır. Və soyuducunun əgər aşağı rəflərində saxlanılacaqsa, o zaman daha qısa bir müddət ərzində bunlar saxlanılmalıdır. Əllər mütləq həmin məhsulla işləndikdən sonra əllər mütləq yuyulmalıdır. Alınmış toyuqdan infeksiya keçməsin deyə nələrə diqqət etməli olduğumuzdan isə Salam Həyat verilişinin layihə rəhbəri Leyda Kazımova bəhs edib. Toyuq məhsullarını bişirdikdən öncə nəyə fikir verməliyik? Birinci, ən azı hazır qablaşdırılmışdırsa onun tarixinə. Bəli. Nə zaman kəsilibdir? Onun qoxusuna. Qoxusu. Üzərində seliyə bənzər bir təbəqənin əmələ gəlməsinə, yapışqan bir maddənin olub-olmamasına. Əgər bu əmələ gəlibsə, artıq istifadə etmək olmaz. Bəli, istifadə etmək olmaz. Qoxusu dəyişibsə. Yay fəslidir, soyuducuda qalmalıdır. Bəzən işıqlar sönür və soyuducu öz funksiyasını yerinə yetirə bilmir. Və biz bunu unuduruq. Bəli. Baxın, bu hissələr yaxşı pişməmiş hissələrdir. Rəngindən də bilinir. Burada da görünür. Səthi həll olubdur və qızarmış dərisi bizi aldatmasın. Ona görə də mütləq bu digər o hissələr ki, bura, məsələn, buranı daha yaxından götürsəniz, görəcəksiniz qanın qalmağını. Bu və hissələr, pişməmiş, bəli, pişməmiş hissələr. Ona görə də biz əlcək mikroskop altında baxsaq o hissədə nə görərik Samir bəy? Burada ümumi baxdığımız zaman bakteriyalar görəcəyik, amma onu kultivasiya eləsək qidalı mühitlərdə oradan böyük ehtimal salmonella aşkar elədik. Xatırladaq ki, bu virus toyuqdan, yumurtadan, müxtəlif süd məhsullarından əlavə dondurmadan da keçə bilir. Ona görə aldığımız məhsulları diqqətlə seçməliyik ki, xoş havalarda qarın getməsi ilə evdə dustaq qalmayaq. Verilişin tamamını isə Səhiyyə kanalının YouTube kanalında Yeməli Qatillər Salmonella başlığı ilə baxa bilərsiniz.